Salam əziz izləyicilər. Zabrat qəsəbəsində 71 nömrəli məktəbin yaxınlığında 3 otaqlı ev satılır. 7 daş kürsüdədir. Evin 4 bir tərəfi qoşulaşdı. Həyətinə bir maşın rahatlıqla daxil ola bilir. İndi isə evin içərisindən tanış olun. Bura evin koridoru. Bura evin zalı. Hamam tuvaleti. Yatak otağı bura. Bu digər yataq otağı. Bu isə sonuncu yataq otağı. Qiymətə 50.000 manatdır. Real alıcıya qiymətləndirmə ediləcək. Əlavə məlumat üçün aşağı düşürüm, özən gələ bilərsiniz.